Ben haber edeceğim size. Arzularını bölüşmək və təbriklərini çatdırmaq üçün sözü Qazax rayon icra hakimiyyətinin başçısı cənab Rəcəb Babaşova veririk. Bugün qalib Azərbaycan xalqının nümayəndəsi kimi keçirdirik biz bu Novruz bayramını. Bu münasibətlə biz bu bayram münasibəti ilə və üstündə gəzdiyimiz torpağı bizə haqq verdiyinə görə şəhidlərimizə biz borcluyuq. Allah bütün şəhidlərimizə
gəni gəni rəhmət eləsin. Qazilərimizə Allah Taala can sağlığı versin. Əziz qazaqlılar, sözün əsl mənasında bu günləri qürurlanırıq. Ona görə qürurlanırıq ki, qalib xalqı, Ali Baş Komandanımız qalib xalqın Ali Baş Komandanıdır. Bizim qəhrəman ordumuz var, bizim qəhrəman əskərlərimiz var, ballarımız var. Mən çox vaxtınızı almaq istəmirəm. Sözsüz ki, bayram konserti hava şəraiti soyuq olduğuna görə içəridə keçiriləcək. Bugün bir neçə tədbirlərimiz həyata keçiriləcək. Mədəniyyətçilərimizə mən öz hörmətimi, izzətimi bildirirəm, sağ ol deyirəm. Regional Mədəniyyət İdarəsinə öz mən təşəkkürümü bildirirəm ki, belə tədbirin keçirilməsində birbaşa yaxından iştirak edib və təşkil ediblər. Daha bayramımız mübarək olsun. Toy olsun, nişan olsun, bayram olsun. Sağ olun, bayramımız mübarək olsun. Hörmətli cənab başçı, yeri gəlmişkən, belə göstərdik ki, bugün Qazaxda yeni bir ailənin təməli qoyulur. Xocavəndin azad olunmasına görə medal ilə təltif olunan Elməddin Yusubov sevib seçdiyi xanımla nikaha daxil olacaq. Özü də hər birimizin şahidliyi ilə, iştirakı ilə. Nə xoş ki, bu əlamətlər gün Novruz bayramına təsadüf eləyir. İcazənizlə bu günahı nikahını rəsmiləşdirmək üçün Qazax rayon qeydiyyat şöbəsinin rəisi Məsuman Səmədovanı dəvət eləyək. Gəlin öncə bu möhtərəm günü alqışlayaq. Rica edirəm hər birinizdən. Buyurun Məsuma xanım. Bu günləri Elməddin bəylə Bənövşə xanımın ailə həyatına nikah tifaqına qədəm qoymağın məsbətində toplaşmışıq. Ailə ömrün gözəl çağlarından biridir. Ailənin əsası isə nikahla qoyulur. Elməddin bəy, Bənövşə xanım, doğma qazağımızın, rəhbərlərimizin iştirakı ilə sizə müraciət etmək istəyirəm. Elməddin əziz oğlu, siz Bənövşə sahibizi ilə nikah tifaqına qədəm qoymağa hazırsınız? Bəli. Bənövşə sahib qızı, siz Elməddin əziz oğlu ilə nikah tifaqına qədəm qoymağa hazırsınız? Bəli. Elməddin bəy, Bənövşə xanım, xahiş edirəm, razılıqlarınızı imzalarınızla təsdiq edəsiniz. Elməddin bəy, Bənövşə xanım, sizin nikahınız Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 174-cü maddəsinə əsasən rəsmiləşdirdi. Siz Qazax rayon qeydiyyat şöbəsi tərəfindən 2022-ci il 16 mart tarixində 81 nömrəli sayılı aktla rəsmi olaraq ər-arvad elan edildiniz. Sizə xoşbəxtlik, can sağlığı, ailə saadət arz edirəm. Elməddin bəy, Bənövşə xanım. Başçı, bu günlər bu ailənin təməlində, bu nikahın təşkilatçılığında çox böyük köməkliyiniz olub. Mən xahiş edərdim ki, nikah haqqında şəhadətnamə siz tərəfinizdən təqdim olunsun və xeyirdanızı verərsiniz. Allah bəyimizlə gəlinimizi xoşbəxt eləsin. Bax, budur bunların qəhrəmanlığı, budur bizim şəhidlərimizin azabı, əziyyəti, qanların torpaq uğrunda qurban verdilər. Bax, bugün üçün, bugün qazimizin nikahı oldu. Təbrik edirəm. Mən
bütün Qazaxları təbrik edirəm. Bütün qazilərimizi təbrik edirəm. Mən şəhid analarını təbrik edirəm ki, bu mərasıma qoşuldular. Nə yaxşı ki, siz varsınız. Sağ olun. Və rayon icra hakimiyyəti başçısının bir hədiyəsi də var. Hədiyəni şəhidimiz, qəhrəmanımız, Babək Həsənovun anası, qəhrəman ana Gülarə Həsənova təqdim edəcək. Bir gürültülü alqışlayaq, dostlar. Əlbəttə, buyurun. Allah xoşbəxt eləsin. Mən şəhid anası kimi iştirak edirəm. Allah səni... Allah sizi xoşbəxt eləsin. Uğurlu günlər arzuluram. Oğullu qız da olsun. Qoşa qarın. Bu qəhrəmanın həməşə qədrini bil. Sağ ol. Təşəkkür edirik Gülarəniyə və Qazaqda bir ilkə imza atıldı. Bu bir ilkdir. Bir qazinin nigahı. Hər birimizin şahidliyi ilə kəsildi, rəsmiləşdirildi. Bunun üçün hər bir kəsə təşəkkür edirik və bugün bir ailənin tonqalı yanacaq, eyni zamanda Novruz tonqalı alovlanacaq. Bunun üçün mən qazi qardaşımızı və onun xanımını tonqal ətrafına dəvət edirəm. Digər qazi dostlarımız, Novruzun personajlarını hər üçün... Bundan sonra bayram tədbirimiz Qazax rayon mədəniyyət mərkəzinin zalında davam edəcək. Hər birinizi dəvət edirik. Başda şəhid ailələrinizi.